Özbəkistanda Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinin təşkilatçılığı ilə Uşaq Xeyriyyə Festivalı keçirilib. Ümumi liderin əziz xatirəsinə əsr olunan xeyriyyə tədbirində 15-ə yaxın uşaq evinin 1000-ə yaxın fiziki qüsurlu və yetim uşaqları iştirak ediblər. Ətraflı İctimai Televiziyanın Mərkəzi Asiya ölkələri üzrə təmsilçisi Füzuli Məcidli xəbər verir. Özbəkistandakı Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinin təşəbbüsü və təşkilatçılığı ilə Özbəkistanın Respublika Sarayı Türküstanda Uşaq Xeyriyyə Festivalı təşkil olunub. Tədbirdə Daşkənd Şəhər Hakimiyyəti Özbəkistan Həmkarlar İttifaqının nümayəndələri və 15-ə yaxın uşaq evinin 1000-ə yaxın fiziki qüsurlu və yetim uşaqları iştirak ediblər. Azərbaycan tərəfi bu ilki xeyriyyə festivalında iştirakını Ulu Öndər Heydər Əliyevin əziz xatirəsinə həsr edib. Tədbirin açılışında iştirakçılar Azərbaycanın bu təşəbbüsünü və dəstəyini alqışlayaraq yüksək qiymətləndiriblər. Xeyriyyə festivalını giriş sözü ilə açan Daşkənd Şəhər Hakimiyyəti başçısının köməkçisi Omon Topilov ənənəvi olaraq hər ilin sonunda Daşkənddə internat evləri üçün keçirilən xeyriyyə festivalına təşkilatçılıq edən Azərbaycan Mədəniyyət Mərkəzinin dəstəyini yüksək qiymətləndirib və təşəbbüsü əsl dost qayğısı adlandırıb. O, balaca istedadların üzə çıxarılması, onların Özbəkistanın aparıcı səhnəsində konsertlərinin təşkili, habelə uşaq evlərinin hər il vacib ehtiyaclarının ödənilməsinin əvəzsiz bir iş olduğunu qeyd edib və Azərbaycan dövlətinə öz təşəkkürünü bildirib. Azərbaycan Mədəniyyət Mərkəzin direktoru Samir Abbasov Azərbaycan-Özbəkistan dostluğundan danışaraq, bu dostluğun möhkəmlənməsi xalqlarımız arasında əlaqələrin inkişafında gələcək nəsillər olan uşaqların rolunu qeyd edib. O, ümummilli lider Heydər Əliyevin dostluq əlaqələrimizin inkişafında xidmətini vurğulayıb. Daha sonra festivalda Azərbaycan Mədəniyyət Mərkəzinin hazırladığı konsert proqramı təqdim olunub. Mərkəzin nəzdindəki Azərbaycan qızları və kiçik yaşlı oğlanlardan ibarət rəqs qrupları milli rəqslərimizi, internat evlərinin fiziki qüsurlu uşaqları isə maraqlı musiqi nömrələri və rəqslər ifa ediblər. Sonda Daşkənddəki 15 uşaq evi və internat məktəbinə Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinin hədiyyələri təqdim olunub. Füzuli Məcidli, Xuraman Məmmədova, Carçı, Daşkənd, Özbəkistan.